Uşaqlarımıza təhsil vermək üçün bizə nə lazımdır? Bina, təchizat, müəllimlər və s. Amma bunlardan əvvəl balalarımıza evə, öz yurduna aid olmaq hissini verə bilməliyik. Çünki öz yurdunda insan tam olur, bacarıqlarını, istedadını daha yaxşı aça bilir. Öz ata-ana yuvalarına qayıdan uşaqlarımıza təhsil vermək, onların yanında olmaq bizi çox sevindirir. Ona görə ki, böyük qayıdışla Qarabağa təhsilimiz də qayıdır.